Axşamınız xeyir, diqqət mərkəzinə baxırsınız. Dünya bazarında təbii qazın qiymətinin qalxdığı bir vaxtda niyə görə Azərbaycanda elektrik enerjisinin istehsalı üçün bahalı qazı elektrik stansiyalarında yandırırlar? Niyə görə bahalı neft məhsulları yanacaq energetika stansiyalarında yandırılır və elektrik enerjisi istehsal olunur? Azərbaycanda alternativ yaşıl energetikanın inkişafı istədiyimiz səviyyədədirmi? Bu mövzunu müzakirə etmək üçün studiyamıza dəvət etdiyimiz qonaqları sizə təqdim edirəm. Energetika Nazirliyinin şöbə müdürü Ələsgər Həsənov. Millət vəkili Vüqar Bayramov. İqtisadçı alim Elşad Məmmədov. Neft Araşdırmalar Mərkəzinin rəhbəri İlham Şaban. Hörmətli qonaqlar, xoş gəlmişsiniz. Ələsgər Məmmədov, sizdən başlamaq istəyirəm. Sizin fikrinizcə bugün Azərbaycanda yaşıl energetikanın, alternativ energetikanın inkişaf səviyyəsi arzu olunandırmı? Əslində bir enerji ölkəsi olaraq, yəni mövcud vəziyyətimiz çox da pis qiymətləndirilməməlidir, amma digər ölkələrin, o cümlədən Avropa İttifaqı ölkələrinin və inkişaf etmiş digər ölkələrlə müqayisədə Azərbaycanda yaşıl energetikadan istifadə lazım səviyyədə deyil. Hidroenerji resurslarımız da nəzərə alınmaqla bugün qoyuluş gücündə payımız 17%-dir. Lakin son illərdə su ehtiyatlarından istifadənin aşağı düşməsi nəticəsində enerji istehsalında bərpa olunan enerji mənbələrinin payı çox azdır, təqribən 5%. Amma dünyada bu rəqəmləri götürsək, elektrik enerji istehsalının qoyuluş gücündə bərpa olunan enerji mənbələrinin payı 35%-i keçib, elektrik enerjisi istehsalında isə pay 30%-ə, yəni haradasa üçdə bir artıq bərpa olunan enerji mənbələrinin payına düşür. Bugün bizdə olan günəş və külək elektrik stansiyalarının gücü də çox azdır. Naxçıvanda 20 MW gücündə böyük bir stansiyamız var, ən böyük stansiyamız odur. Külək elektrik stansiyası 50 MW gücündə təbii ki, Azərişıq Açıq Səhmdar Cəmiyyətin istismarında olan bir stansiya ölkəmizdə ən böyük bərpa olunan enerji mənbələri stansiyasıdır. Lakin bu istiqamətdə çox ciddi tədbirlərimiz var, hədəflərimiz var. Əvvəl soruşum bunu. Mənim yadımdadır ki, bu layihə, yəni alternativ enerji mənbələri, bərpa olunan enerji mənbələrindən istifadə layihəsi haradasa bir 10-15 il bəlkə olar ki, bundan əvvəl başlamışdı. Niyə görə, yəni biz gərək keçmişdə buraxdığımız səhvlərdən harada səhv eləmişik, onu müəyyənləşdirək ki, gələcəkdə onları düzəltmək hesabına istehsal həcmlərinin artmasına nailolaq. Niyə görə biz bu 15 il ərzində istədiyimiz səviyyəyə gəlib çıxmamışıq? Əslində, mən bunu səhv olaraq qiymətləndirməzdim. Dünyada bərpa olunan enerji mənbələrindən niyə istifadəyə başlanılıb? Bu, indi İlham müəllim daha geniş məlumat verər, daha dəqiq məlumatlar verər. 70-ci illərdə neft böhranından sonra. Yəni, enerji idxal edən ölkələr artıq enerji siyasətlərini dəyişməyə başladılar və bərpa olunan enerji mənbələrinə və enerji səmərəliyinə xüsusi diqqət yetirməyə başladılar. Ancaq ilk illərdə bu xüsusi dəstək tələb edirdi, çox baha qiymətə başa gəlirdi. Sonraki illərdə texnologiyanın ucuzlaşması və potensialdan səmərəli istifadə edilməsinə imkan verən qurğuların yaradılması və ölkələrin siyasəti bu istiqamətdə fəallığı artırdı. Azərbaycan bir enerji ölkəsi olaraq baha qiymətə enerji istehsal eləmək təbii ki, istəməzdi. Ona görə biz daha çox son illərdə artıq texnologiyanın ölkəmizdə rəqabətə davamlılığı təmin edildiyi dövrdə bu istiqamətdə səylərimizi artırmağa başlamış. İlham əmsi, bu məsələ ilə bağlı fikriniz necədir? Ümumiyyətlə, baxsaq, Azərbaycanda ilk dəfə olaraq, yəni Azərbaycan Prezidenti cənab İlham Əliyevin ilk sənəd imzaladığı bu 2004-cü ilə təsadüf eləyir ki, Azərbaycanda alternativ energetikanın o alternativ enerji mənbələrindən istifadə ilə bağlı, yəni ilk sənədlər imzalanıb və 2009-cu ildə Azərbaycanda artıq bir dövlət agentliyi yaranıb, fəaliyyətə başlayıb. Belə götürəndə, bəli, kifayət qədər zaman keçib. Əgər biz baxsaq, Avropa ilə özümüzü müqayisə etsək, 2005-ci ildə artıq Avropa Parlamenti, Avropa Komissiyasına, yəni Avropa Hökumətinə göstəriş qanun şəklində vermişdi ki, Avropada enerjinin diversifikasiyası, şaxələndirilməsi, eyni zamanda alternativ energetikanın inkişaf etdirilməsini həyata keçirilsin. Və bu yöndə onlar başladılar işə və başladılar işə, o demək deyildi ki,
o saat belə deyim də günəş panelləri və o külək pərlərini işə saldılar və bununla da məsələ getdi irəli. Xeyr, onlar bütün normativ sənədləri, bütün direktivaları hansı ki o zamanca mövcud olmuşdu, onları dəyişməyə başladılar. Onlar 2007-ci il yanvarın 1-dən artıq Avropa İttifaqının ərazisində bizim belə deyim də populyar olan o iliş lampalarını, volframlı közərmə lampalarını qanunla ləğv elədilər və bu yöndə addımlar atdılar ki, onlarda o zaman belə bir şey var idi, 20-20-20, 2020-ci ilə qədər istehsalda 20%-ə gəlib çatsınlar. İndi məsəl üçün Energetika Nazirliyinin nümayəndəsi qoyuluş gücü ifadəsi işlətdi. Ancaq bu qoyuluş gücü ifadəsi, yəni bu layihə gücü deməkdir. Layihə gücü reallığı əks etdirən bir göstərici deyil. Əsas odur ki, istehsalda payın nə qədərdir? İstehsalda elə ölkələr var ki, 40%-ə, 30%-ə, yəni o 20-ni çoxdan aşıblar. Qaydaq Azərbaycanda, Azərbaycanda vəziyyət nədir? 9 ayın yekunlarına baxaq. Yəni, söhbət gedir 2021-ci ilin 9 ayının yekunlarına. Və hasılatda ancaq əmtəlik elektrik enerjisindən, əmtəlik qazdan, hər şey əmtəlikdən söhbət getməlidir. Nəyə görə əmtəlik? Yəni, bu elə bir, belə deyim də, mal və məhsuldur ki, onu sən kapitala çevirə bilərsən. Əgər onu o elektrik stansiyasının daxili imkanları ehtiyacı üçün sərf olunursa, əgər o qaz quyulara vurulmaq istəyirsə, onunla nəyə danışırsan? Yəni, hər şey əmtəlik olmalıdır. 18,7 milyard kilovat saat əmtəlik elektrik enerjisi hasil olunur. Külək və günəş panellərindən alan elektrik enerjisinin xüsusi çəkisi 0,6%-dir. Əgər biz bərpa olunan enerji mənbəsi kimi hidroenergetikanı da götürsək, ümumilikdə bu 6%-dən aşağı düşüb, yəni 5,9%-dir. 94% biz elektrik enerjisini, bəli, siz düz qeyd etdiyiniz kimi, biz təbii qazı yandırmaq hesabına onu elektrik enerjisini generasiya edirik. Və bundan sonra, tax ki, biz mənim özümün hesablamalarım, mənim özümün gələcəyə baxışlarım və Azərbaycanın iqtisadiyyatının, ondan sonra energetik gücünün nə qədər artım tempo olmasına bir 10 il sonraya, 2030-a baxıram və görürəm ki, bax ki, biz 30-35 milyard kilovat saat əmtəlik elektrik enerjisinin istehsalına başlasaq, bizdə maksimal olaraq bərpa olunan və alternativ energetikanın xüsusi çəkisi, yəni söhbət istehsalda gedir, heç zaman 8-8,5%-i aşmaq qüdrətində deyil. Nəyə görə başqa ölkələrdən geri qalırıq? Bunun bir səbəbi var. Odur ki, biz ənənəvi enerji ölkəsiyik. Yəni, ənənəvi enerji ölkəsi... Tamam, ənənəvi enerji ölkəsi aydındır, amma nə vaxtsa gələcək ki, ənənəvi karbohidrogen yataqları tükənəcək və onda biz deyəcəyik ki, biz ənənəvi enerji ölkəsi, onun üçün gələn elektrik enerjisi istehsal edəmiyək. Bir şey var da, bir şey var. Bu alternativ energetikaya elə baxırlar ki, elə bil ki, deyirlər ki, bəs Azəri-Şıraq günəşli yatağından səmt qazını BP çıxartdı, pulsuz 2 milyard kubmetr verdi, bax, bunu ilə də özümüzə təsəlli verir. Ancaq bu küləkdən və günəşdən alınan enerji Azərbaycan ərazisində, biz indiyənəcən heç zaman, bax, qeyd elədik, 2012-ci ildən bizdə statistikası var. Yəni, başlıq generasiya, günəş və külək. Bir dəfə haradasa açıqlanıb mı ki, 1 kilovat saat alternativ enerji mənbələrindən alınan elektrik enerjisinin maya dəyəri nədir? Yoxdur. Ancaq mən deyirəm, bu 3 dəfə ənənəvi enerjidən bahadır. Vüqar bəyəm, siz də razısınızmı ki, alternativ bərpa olunan enerji mənbələ, enerjini istehsal etmək daha bahadır, nəinki 1000 kubometri 180 dolara yaxın olan qazı yandırıb nə qədərsə enerji əldə eləmək? Əslində, dünya bazarında tendensiya fərqlidir. Dünya bazarında alternativ enerji mənbəsinin xərcinin azalması müşahidə olunur. Yalnız son ildə, son dekadada xərc təxminən 93%-ə qədər azalıb.
Və nə isə etmənim, biz maya dəyərinin azalmasını müşahidə etdiksə, bu təbii ki, yeni texnologiya cəlb olur, yeni texnologiyanın cəlb edilməsi nəticədə imkan verir ki, daha ucuz, daha aşağı maya dəyərindən alternativ enerji məhsullarını istehsal edib, istehlakçıya çatdırmaq mümkün olsun. O baxımdan, əslində, təbii ki, əvvəlki dövrləri biz qiymətləndirsək, əvvəlki dövrlərdə alternativ enerjinin nisbətən zəif inkişaf etməsi birbaşa onunla bağlı idi ki, ənənəvi enerji istehsal edən ölkələrdə yalnız Azərbaycan deyil, biz bununla bağlı Azərbaycan, Qazaxıstan, Rusiyanın ayrıca təhlil etmişdik. Həmin ölkələrdə də alternativ enerjinin ümumi istehlakdakı payı yüksək deyil. Çünki ənənəvi ölkə olduğuna görə, ənənəvi enerji ölkəsi olduğuna görə, ənənəvi enerji məhsullarının maya dəyəri istehsal zamanı digər alternativ mənbələrlə müqayisədə daha ucuz başa gəlir və təbii ki, bu da bir növ həmin ölkələri alternativ mənbələrdən enerji istehsalına stimullaşdırmayıb. Amma artıq fərqli bir yanaşmadır, fərqli bir dövrdür. Bir tərəfdən alternativ enerji istehsalının maya dəyəri azalır. Digər tərəfdən əslində bu yalnız maya dəyərini müqayisə etmək iqtisadi baxımdan qəbul edilən deyil. Çünki digər tərəfdən, digər tərəf ondan ibarətdir ki, biz, məsələn, İlham müəllim qeyd elədi, mavi qaz istehlakı ilə bağlı, daha çox mavi qaz istehlak edən ölkələrdən biri, məsələn, Azərbaycanın mavi qaz istehlakı Bolqarıstanla müqayisədə təxmin 3 dəfə çoxdur illik olaraq. Amma problem ondan ibarətdir ki, əgər biz alternativ enerjidən daha çox istifadə etsək, və eyni zamanda mavi qaz istehlakının payını azalsaq, həmin mavi qazı daha baha qiymətə xaricə ixrac etmək imkanlarımız olacaq və daha çox gəlir əldə etmək imkanlarımız olacaq. Bir tərəfdən daha dayanıqlı alternativ mənbələrdən istifadə olunacaq, bu ənənəvi enerji resurslarının qənaət edilməsinə imkan verəcək və imkan verəcək ki, bugün nəzərə alsaq ki, mavi qaza tələb kifayət qədər yüksəkdir və kifayət qədər bahalıdır. Ona görə əslində alternativ enerjiyə, hətta xərci indi çox olsa da belə nəzərə alsaq ki, xərc getdikcə azalır və növbəti dövrlərdə hətta alternativ enerjinin xərci ənənəvi ölkələrdə belə ənənəvi istehsala müqayisədə daha az olacaq. Çünki texnologiya bunu tələb edir, amma daha məqsədə uyğun olardı ki, ümumiyyətlə hökumət alternativ enerjinə daha çox diqqət ayırmaqla, bizim ənənəvi enerji istehlakımızı azaltmaqla daha çox ixraca nail olsun və daha çox valyutanın ölkəyə daxil olmasını təmin etsin. İlham müəllim proqnoz səsləndirdi. Deməli, 2030-cu ilə qədər Azərbaycanda alternativ enerji hesabına əldə olunan enerjinin çəkisi ümumi enerji istehsalında 8%-dən çox olmayacaq. Yəni, belə deyək də, İlham müəllimin də alternativ bərpa olan enerji mənbələrindən istifadəyə bir qədər pessimist baxış var. Razısınızmı bununla? Əksinə, mən deyərdim ki, İlham müəllim bir qədər optimist yanaşır məsələyə. Biz ondan da aşağı gözləyirsiniz. Mən hesab edirəm ki, biz burada kifayət qədər konservativ yanaşmaları təhlil etməliyik və bugün ən azından dünyada və xüsusilə Avropada baş verən prosesləri diqqətlə izləməliyik və təhlil edib nəticə çıxarmalıyıq. Bu, Avropadakı bu yaşıl gündəlik və onun ətrafında cərəyan edən iqtisadi və siyasi, demək, bunu da qeyd etmək lazımdır, diskussiyalar müəyyənə gəlir ki, xeyli dərəcədə doğrudan da müəyyən iqtisadi və siyasi maraqlarla bağlı idi. Əslində, dünyada kifayət qədər ciddi şəkildə iqtisadi inkişafın qərbdən şərqə doğru istiqamətlənməsi prosesi gedir. Biz görürük ki, Çin və Çin ətrafı ölkələrdə qabaqlayıcı iqtisadi texnoloji artım gedir və bu kontekstdə şübhəsiz ki, qərb kifayət qədər bu məsələlərə qısqanc yanaşmaqdadır və mən hətta bunu da qeyd etmək istərdim ki, bu alternativ energetika ilə bağlı olan bu böyük səsküyün son nəticədə bugünkü Avropada baş verən proseslər konkret olaraq biz təhlilində görürük ki, hansı səbəblərə və hansı sonradan nəticələrə gətirib çıxarır. Bu, kifayət qədər mürəkkəb məsələdir və mən hesab edirəm ki, düzdür, şübhəsiz ki, mən elə gəlir ki, bu studiyada olan mütəxəssislərin hamısı razılaşar ki, alternativ energetikaya investisiyalar çoxalmalıdır, onun payı artmalıdır bütövlükdə enerji balansında. Amma reallıq onu demək əsas verir ki, heç bir halda bu enerji generasiyası birinci fasiləsiz hesab oluna bilməz. Yəni, bugün biz Avropada gördük ki, 15% birdən-birə külək enerjisinin generasiyası azaldı hava şəraitinə görə. Eyni zamanda həftə külək olmadı. Eyni zamanda, yəni Britaniya kimi ölkə gördük ki, buna
nə dərəcədə prioritet bir istiqamət kimi yanaşdı. Atom elektrik stansiyaları ilə bağlı bütün layihələri dondurdu. Qaz elektrik stansiyaları ilə bağlı belə mən deyərdim ki, radikal mövqe tutdu. Eyni zamanda kömürlə bağlı biz Britaniyanın 80-ci illərdən başlayaraq siyasətinə nəzər salsaq, orada həmkarlar ittifaqı ilə hökumət arasındakı ziddiyyətlər və s. nəticədə bugün Britaniyanın özü kifayət qədər ciddi enerji balansı ilə bağlı problemlərlə üzvədir. Yəni, şübhəsiz ki, alternativ energetika investisiyalar artmalıdır. Onun xüsusi çəkisi də artmalıdır. Azərbaycanda sənayeləşmə ilə bağlı böyük çağırışlar var. Bütün bunlar enerji olan tələbatın özünü, bayaq İlham müəllim qeyd etdi, təqribən 2 dəfəyə yaxın artıracaq. Belə olan halda biz deyəndə ki, bu 7% olacaq, 8% olacaq, əslində bunun özü böyük artımdır. Çünki ümumilikdə enerji istehlakı artacaq və o cümlədən də alternativ enerji. Amma hesab edirəm ki, Azərbaycan üçün biz su elektrik generasiyasını diqqətlə, xüsusilə işğaldan azad olmuş torpaqların potensialını nəzərə aldıqda təhlil etməliyik. Burada böyük potensial var, xüsusilə regional inkişaf nöqteyi nəzərdən və eyni zamanda hesab edirəm ki, qaz elektrik stansiyaların inkişafı ilə bağlı da biz şübhəsiz ki, bu məsələni prioritetdə saxlamalıyıq. Vüqar müəllim düz qeyd edir, onun ki, biz ixracata çıxartsaq, bəli, daha çox valyuta əldə edə bilir. Amma eyni zamanda biz qazın təkrar emalını, yəni qaz kimyasını ölkəmizdə inkişaf etsək, biz ölkə daxil həm istehsalı təmin edə biləcəyik, həm ölkədə əlavə dəyər... Mən qaz kimyasının dərinliyinə gedməm, buyurun Vüqar müəllim. İlham müəllim. Ənənəvi enerjinin həmişə tərəfdarı olub, çünki verişində də onu həmişə təbliğ edir. Amma mənə gəlir ki, 8% çox bədbin bir proqnozdur. Çünki nə üçün bədbin proqnozdur? Çünki işğaldan azad olmuş ərazilərimiz iqtisadi baxımdan böyük potensiala malikdir. Ərazi baxımdan kifayət qədər böyükdür. Və 2030-cu ilə dək də kifayət qədər böyük bir məskunlaşma olacaq. Və cənab prezidentin də tapşırığı ondan ibarətdir ki, işğaldan azad olmuş ərazilərimiz hansı ki... Xüsusilə bir məqamı biz qeyd edək. Su elektrik generasiyasını siz ora daxil edirsiniz, yoxsa yox? Əlbəttə, yox, o məsələ bəli. Sözsüz ki, daxil olmalıdır, yox, biz ümumiyyətlə günəş və küləkdən daxil... Təsnifatında, yox, təsnifatında təbii ki, daxil olur və böyük ərazidir, böyük ərazidir təbii ki, o... Kifayət qədər böyük ərazidir, bu məskunlaşacaq. Onu da nəzərə alır, çünki orada yaşıl enerji məkanı. Yalnız yaşıl enerji. Mən bir məsələni açıqlayım sizə. Ümumiyyətlə, beynəlxalq təşkilatlar tərəfindən hidroenerji, bərpa olunan enerji mənbələrindən növlərindən biridir. Və mütləq orada nəzərə alınır. Külək və günəş dəyişən enerji mənbələrdir. Elmi cəhətdən, bugün bərpa olunan enerji mənbələri ilə bağlı çox ziddiyyətli və mübahisəli məqamlar. Yox, suyu bərpa olan enerji yəni, mənbəyi saymaq olar. Sudan söhbət getmir. Biz mənbəyi alternativ enerji, yaradır da. Bu alternativ enerji mənbəyi kimi bu gün hesab oluna bilməz. Çünki uzun illər boyu bərpa olunandır. Bərpa olunandan söhbət getsə başqa. Amma bu gün hətta neftin, İlham müəllim də təsdiqləyər, neftin əmələ gəlməsi ilə bağlı çox maraqlı iqtisadi və elmi cəhətdən əsaslandırılmış nəzəriyyələr var. Ona görə də hələ orada orqanikadır, qeyri-orqanikadır, onunla bağlı da suallar var və bərpa olunan nəyə deyilə bilər? Onunla bağlı... Hər halda neftin bərpa sürəti kifayət qədər aşağıdır. Buyur, davam edin. Bərpa olunan enerji mənbələrinin növlərinin təsnifatın beynəlxalq təşkilatlar müəyyən edir. Bu sayədə də fəaliyyət göstərən bərpa olunan enerji mənbələri üzrə beynəlxalq agentlik var. O agentlik tərəfindən hidroenerji də bərpa olunan enerji mənbələri hesab olunur. İlə mənim özü təsdiq edir, statistikamı verdi. 2010-cu ildə bizdə hidroenerji potensialından istifadə edilməklə istehsal edilmiş elektrik enerjisinin payı 8%-dən də çox olub. Bizdə yəni, hətta 12%-ə çatmış. Bəli, mən ona görə SMS yanaşmanın tərəfdarı deyiləm. Bilirsiniz, iki layihə üzrə biz artıq müqavilə imzalamışıq, 470 MW ümumi gücü. Burada təqribən 1.5 milyard kilovatsaat elektrik enerjisi istehsal olacaq. 2% ötürmə etkilərində çıxandan sonra mən elə fikirləşirəm ki, artıq siz dediyiniz rəqəmi keçmiş olacaq. Hidroenerjidə nəzərə alınmaq. Üzr istəyirəm, davam edeyim. 30-cu ilə qədər bizim qoyuluş gücündə payımızın 30%-ə çatdırılması nəzərdə tutulub ki, bu 1500 MW əlavə külək və günəş stansiyalarının istifadəyə verilməsidir. Burada təqribən ən az 4 milyard kilovatsaat elektrik enerji istehsalı götürsək, bu faiz, siz dediyiniz faizi biz artıq sadəcə külək və günəşdən 10% keçmiş olarız. Həmən buyurun. Demək, 10 il ərzində, bax qeyd elədim ki, bu il 25 milyard kilovatsaat əmtəlik elektrik enerjisi hasılatı olacaq. 10 il sonra bu təqribən 33-35 milyard olacaq. İndi baxın, bu il 150 milyon kilovat saata günəş və küləkdən elektrik enerjisinin hasılatı çatmayacaq.
Mən onu götürürəm ki, məsələn 1.1 üçün hədəf başqadır o rəqəm. Yox, yox, siz 150 meqavat təqribən bərpa olunan enerji mənbəsi gücü. Bir dəqiqə, 150 meqavat. 1.1 milyard kilovat saat hidroenergetikadan alınacaq. Və maksimum o Qarabağın o su potensialına 300 milyon kilovat saat, belə deyək, 400 milyon kilovat saat elektrik və qız qalasının hesabı. Elə 2 dənə şey araz üzərində 350 milyondur. Araz üzərində olanlar 2 stansiyadır. 2 stansiyadır. O birilər də bap balaca 50 milyon kilovat saat alınacaq. 140 meqavat həcmindədir. Yalnız 2 siz layihə gücündən siz istehsalı qarışdırmayın. 350 milyon 400 layihə gücündən 1.5 milyard elədi. 1.1. 1.1-in üstünə gəlin 400-ü. 500 gəlin. 1.6 milyard. 1.6 milyard. Alternativ energetika mənbələrindən. Onu da eləyin 2.5. 1.5 əgər 2.5 4 milyard. 35 milyardın 4 milyard nə qədər eləyir? Rəqəmləri öyrənmək istəyirsiniz, mənə qulaq asın. Rəqəmləri öyrətmirəm, mən deyirəm ki, reallıq bundan ibarətdir ki, siz əgər onu 20%, 30% eləyirsiniz. O rəqəmlər real deyil axı. O rəqəmlər nəsəsini hesabla aparanda, bəli. 1.5 milyard, 1%-ə filan düşəcək. Siz hesab eləyirsiniz ki, alternativ günəşdən Azərbaycanda təqribən 10 milyard kilovat elektrik enerjisi istehsal olunacaq. Murat müəllim, ildə alternativ enerji mənbələrindən mənbələrin ümumi istehlakındakı payı siz deyən 8%-dən çox olacaq. 8%-dən çox nə qədər? Gəlin hesablayaq. 35 milyardın 8%-i nə qədər? 15%-ə yaxın olacaq. Siz amma rəqəmləri 15% özünüz müəyyənləşdirdiniz, rəqəmlərini hesablayırsınız, onunla da təbii ki. Yox, 15% nə qədər eləyir? 35-i 300 milyon deyirsə amma təqribən 5. Araz çayı üzərində təqribən 5 eləyir. 5 milyard 5 milyard kilovat saat alternativ energetikadan qeyd eləyirik ki, biz alacağıq, demək, çox bərpa olunan və pesimist variantdır. Mən sizə deyim, 5 milyard 60-cı ilə qədər İlham müəllim təsdiq. İlham müəllim pesimist fikirlər. Xalq Respublikası kimi, Rusiya kimi enerji Rusiyada 1% onların 2060-cı ilə kimi proqnozu 12.5%-dir ki, çatacaqlar. Məs o alternativ mənbələr hesabına gəlir. Ərazidə böyük axı. Ərazi böyük. Onların imkanları da investisiya potensialı. Biz özümüzü sadəcə bilirsən. Bu əraziləri çoxdur. Elə demək deyirik ki, 5 milyard kilovat saat o qədər ora bilirsinizmi nə qədər vəsait qoyulmalıdır ki, biz o səviyyəyə çata. Razıyıq, vəsait çox qoyulmalıdır. Bizim 70 meqavat. Bundan razı deyiləm. Nə vaxtdan başlayıb İlham müəllim qeyd etdi də bu proses 2004-də. Yəni mən sadəcə bir yoxdur. Sadəcə bir sualım var. Dövlət agentliyi 11 ildə 150 kilovat. 0.6% olub. Biz gözləyirik ki, 9 il. Elşad müəllim, mən sadəcə anlamaq istəyirəm. Onu gözləyə bilərsiniz. Çünki Avropada və Çində tendensiyaya baxsanız, məsələn, son bir dekada, son 20 il, 2 dekada, o faiz artımı son 5 ildə çox sürətlə gedib. Yəni, o şey, il üzrə ortalama götürmək... Avropa iqtisadiyyatı almaqda 30%-dən, 20%-dən aşağıya düşüb. 30%-ə yaxınlaşmışdı. Ümumiyyətlə, orada çox mübahisəli və təhlil tələb edən məsələlər var. Bütün dünyanın, alternativ enerjiyə gələcəkdə bir klas mənbəyi kimi baxdığı onda nə ilə izah olunur? Bax, biz Səudi Ərəbistanının göstəricilərini görürük, İsrailin göstəricilərini görürük, həmin Hollandiyanın göstəricilərini görürük və eyni zamanda dünyada neft ehtiyatları ilə bağlı olan proqnozlar görülür. Tendensiyada da, bir tendensiyada ki, bax, bunu belə deyim də, o istiqamətdə gedir. İndi bax, mən sizə bir dənə statistika açıqlayayım da. Glasgow'da yığışırlar ayın 12-sinə cənki dünya liderləri, 100 ölkənin hökumət başçısı, dövlət başçısı ki, bəs necə edək, bəs yaxın, demək, 30 il ərzində dünyanın, planetin temperaturunun 1.5 dərəcədən yuxarı artımının qarşısını alaq. Və bu kütləvi sürətdə CO2-nin karbonlaşmanın sürətlə yayılmasının səbəbidir. Ancaq bir alternativ fikrə baxanda görürsən ki, dünyada ilk dəfə olaraq planetin temperaturu 1310-cu ildə 1.5 dərəcə artıb. İkinci dəfə bu 19-cu əsrdə olub və 17-ci əsrdə dünyanın temperaturu kəskin aşağı düşüb və almanların Amerikaya
köç böyük miqrasiya etməsinin səbəbi də biri bundan siz qlobal istiləşmə nəzəriyyəsini də təqdim edirsiniz. Sənaye məhz sənaye olmayan dövrdə sənaye olmayan dövrdə olub. Təbii məsələlər qarışıb. Mən sənaye olmayan dövrdə. Qlobal istiləşmənin də biraz üstündən keçdiniz də belə. Qlobal istiləşmə ilə bağlı tam müxtəlif fərziyyələr. Yaxşı, onda mənim digər sualım Murad müəllim, o tendensiya deyil, o çağırışdır. Və xüsusən Avropa Birliyi kimi o qitədə yerləşən ölkələr üçün tendensiya anlayışı inanmıram keçərli bir söz. Mən deyil, o sualı Ələsgər müəllim vermək istəyirdim. İngiltərə baş nazirin dediyi fikirlər önəmlidir. 1 trilyon pul xərcləyirlər. Bax, Ələsgər müəllim, bu dəqiqə üçün dünyada alternativ enerjini sürətlə inkişaf elətdirən ölkələr hansılardır və onlar İlham müəllim dediyi kimi tendensiyanın qurbanı və yaxud da tendensiyanın lideri ola bilərlərmi? Alternativ enerjidə bu dəqiqə ən inkişaf etmiş ölkələr, ən çox hədəfi olan ölkələr barədə qeyd eləsək, yəqin ki, ilk olaraq Avropa İttifaqı ölkələri, ABŞ, Çin. Çin çox sürətlə irəliləyir, həm texnoloji cəhətdən, həm qiymətlərin ucuzlaşmasına çox böyük təsiri var. Eyni zamanda hər il yeni istifadəyə verdiyi güclər də çox böyük rol oynayır. Mən bəzi statistik rəqəmləri deyim, məncə İlham müəllim bundan sonra fikirlərindən geri çəkiləcək. 2020-ci ildə istifadəyə verilmiş yeni istehsal güclərinin 80% bərpa olunan enerji mənbələrinin payına düşüb. Yəni artımın 80% bərpa olunan enerji mənbələrinin payına düşüb. Sadəcə bir problem burada nədədir? 2019-cu ildən 2020-ci ilə keçəndə bəzi iqtisadi göstəricilər eyni zamanda enerji tələbatında azalmalar müşahidə olundu. Bərpa olunan enerji mənbələrinin payında isə ümumiyyətlə azalma olmadı, əksinə artım oldu. 2021-ci ildə gözlənilən rəqəmlər elektrik enerji tələbatında təqribən 4.5% artım gözlənilir. Bunun yarısının bərpa olunan enerji mənbələrindən qarşılanması gözlənir. Sadəcə iqtisadi inkişaf 2019-cu ilə müqayisədə belə 2%-ə yaxın artımın olması təbii ki, digər enerji mənbələrindən, kömürdən və təbii qazdan da artımın olacağını gözlənir. Hər il bərpa olunan enerji mənbələrinə təqribən 300 milyard dollar investisiya qoyulur ki, bu digər enerji mənbələrindən daha çoxdur. Son 10 ildə qoyulmuş investisiyanın həcmi 3 trilyondan artıqdır. Yəni bu kənardan adi bir tendensiya kimi görsənə bilməz. Bu bütün dünyanın artıq çağırışıdır. Həm bərpa olunan enerji mənbələrindən istifadə, həm enerji səmərəliliyi və enerji təhlükəsində eyni zamanda qlobal ekoloji təhlükəsində yeganə çıxış yolu kimi bərpa olunan enerji mənbələrindən istifadə gözlənir. Çünki İlham müəllim özü də təsdiq edir ki, ətraf mühitə atılan tullantıların istixana qazlarının 80%, bəzi hallarda 70, bəzi hallarda 80%-ə yaxını demək, enerji məhsullarının yandırılmasından, eyni zamanda yəni energetika sektorunun payına düşür. Qarşısının alınması da təbii ki, bərpa olunan enerji mənbələrində başqa bir variant görsəm. Vüqəmən, biz danışırdıq bir qlobal miqyasda, Azərbaycan miqyasında və dünya miqyasında bərpa olunan enerji mənbələrindən istifadə. Mən bunu vətəndaş prizmasından yanaşmaq istəyirəm. Artıq dünyada təcrübədə var ki, vətəndaşlar, insanlar bərpa olunan enerji mənbələrindən elektrik enerjisini istehsal üçün hətta evlərdə belə istifadə edirlər. Bizdə niyə bunu etmək hələ mümkün olmayıb? Biz düşünürəm ki, əslində bir neçə istiqamətdə fəaliyyətlərin gücləndirilməsinə ehtiyac var. Birincisi, özəl sektorun daha yaxından cəlb olunması. Çünki qeyd olunduğu kimi Avropa Birliyi, Çin və Amerika Birləşmiş Ştatlarında biz özəl sektorun, özəl investisiyanın çox sıx şəkildə cəlb olunmasını müşahidə edirik və təbii ki, özəl sektor artıq prosesə daxil olduğu üçün həm də xərclər azalır. Çünki innovasiya adətən özəl sektordan gəlir və dövlət sektoru adətən innovativ və texnoloji məhsulları və yenilikləri nisbətən özəl sektora müqayisədə az kəşf edir və tədbiq edir. Ona görə də özəl sektorun cəlb olunması və hətta bu istiqamətdə subsidiyalaşma mexanizminin tədbiq edilməsi məqsədə uyğun olardı. Çünki nəticədə özəl sektorun prosesi olması və daha yaxın olması təbii ki, qeyd oluna bilər BP və digər şirkətlərlə əməkdaşlıq olunur. Təbii ki, amma sırf yerli özəl şirkətlərin daha yaxından və öz investisiyası hesabına prosesə cəlb edilməsinə ehtiyac var. Təbii xərclidir, amma xərcin bir hissəsinin dövlət tərəfindən subsidiya edilməsi mümkündür. Burada təbii ki, tariflər də çox önəmlidir və qeyd etdiyiniz kimi hətta ailələr belə, məsələn, Avropa Birliyində evlər, ailələr belə alternativ mənbədən enerji alırlar, amma eyni zamanda o sistemə inteqrasiya olunur. Və həmin o ümumi sistemin inteqrasiya olunmasına ehtiyac var ki, həmin mexanizmin qurulmasına ehtiyac var ki, biz məsələn dağ rayonlarında, hansı ki dağ rayonlarında alternativ mənbədən enerjinin alınması mümkündür. Həmin rayonlarımızda tətbiq etməyə. Məncə Energetika Nazirliyi də pilot olaraq bu istiqamətli işlər görür və güman edirəm ki, yaxın vaxtlarda daha intensiv şəkildə prosesə başlamaq mümkün olacaq.
İlham bəy, buyurun. Yəni, sırf vətəndaşların evinə biz alternativ enerji mənbələri necə çatırıq? Yəni ki, bizdə elə rayonlar var ki, Aran zonası məsələn, elə yayda bir dənə günəş paneli qoysan, güman ki, dövlətdən alınan elektrikdən istifadə edilməmək olar. Çox təəssüf ki, belə deyil. Mən məsəl üçün bir fərd vətəndaşam. Mən istəyirəm ki, tutaq ki, 100 kvadrat metrli bir bağ evim var. Mən bu bağ evini sırf günəşdən alınan enerji hesabına onun alternativ mənbədən enerji ilə təchizatını həyata keçirmək istəyirəm. Sizcə bunun başa gəlməsi nə qədər olar? Nə qədər kapital qoyuluşu etmək lazımdır ki, siz özünüzün evinizdə, yəni kondisioneri, soyuducunu və hətta belə deyim də, o LED işıqlandırmanı həyata keçirəsiniz. Bir dənə rəqəm söyləyin. Mən bunu araşdırmışam. Sırf Bakı bazarı. Ən orijinal və ən maraqlı rəqəmlər sizdən çıxır. Murad müəllim, bir icazə verin. İlham müəllim, həm də onu deyin ki... Cəmaat ofisdə oturub heç bir şey eləmirlər. Utilizasiya. Mən gedib bir gün araşdırıram. Sonra neçə ilə onun istismar müddəti olacaq? Utilizasiyası üçün o adam nə qədər vəsait? Ona icazə verin, İlham müəllim, mən sizin dediyiniz rəqəmə qaydım. Rəqəmin öz versiyasızını səsləndirilmək üçün. Təqribən 9-10 min manatdır. Ancaq, mən məsəl üçün oturub baxıram, mən tutaq ki, bağda bir il xərcim, həmən demək elektrik enerjisi xərcim, mənim 200 manatdır. Mən daha ucuz versiyalı olan, tutaq ki, bağın işıqlandırılması, xarici işıqlandırılması, 40-70 manatdır özü günəşdən demək elektriki alıb, özü yanıb, önünüzü sönər, ondan istifadə eləməklə keçinirəm. Yəni, bizdə... Ama siz o enerjini sata da bilərsə, inteqrasiya edib. Artıq, yox, onu satmaq mümkün deyil, yox, çox... İnteqrasiya edib satmaq olur. ...bir şeydir. Yəni, hər bir şey bağlıdır iqtisadiyyata, komersiyaya. Avropa ona görə gəlib çatmayıb ki, bugün, məsəl üçün, 2018-ci il 25 noyabr tarixi dünya alternativ energetikasında çox önəmli bir tarixdir. Həmən gün Amerikada istilik, daha doğrusu qazdan alınan elektrik enerjisinin qiyməti, küləkdən alınan elektrik enerjisinin qiyməti ilə eyniləşdi. 1,4 sent idi. Yəni, Amerikada. Ancaq bir məsələ var ki, sən Azərbaycanda və yaxud Çində Amerika ola bilməzsən. Orada o əmsal ki var, o dünyada nömrə birdir. Yəni, siz hesab edirsiniz ki, vətəndaşların iqtisadi maraqlarına uyğun olmayacaq alternativ enerjidən istifadə edir. Birinci gəlir enerji səmərəliyi, ikinci gəlir qanunlar, üçüncüsü bazarın liberallaşması, dördüncü o nəhayət nəticə. Biz heç birini, belə deyim də, düz əməlli keçmədiyin. Biz istəyirik ki, Avropadakı, tutaq ki, Çindəki, Amerikadakı göstəriciləri burada edək. Eşad müəllim, siz də həmfikirsiniz İlham müəllimə deyəsən. Burada həmfikir deyəndə ki, İlham müəllimin o fikri ilə necə razılaşmamaq olar ki, hər hansı bir bu cür iri həcimli investisiya layihənin iqtisadi əsaslandırması olmalıdır mütləq şəkildə. Yəni, reallıq onu deyir ki, bir tərəfdən biz sırf o ekoloji məsələlərlə bağlı yenə də bir tərəfli məsələyə yanaşmamalıyıq. Çünki burada təbiətin assimilasiya potensialı var. O demək deyir ki, bizdə meşələr çoxdursa, misal üçün, bizim karbon emisiyamız digər ölkədən dəfələr az olacaq. Bu məsələn bir tərəfi. Digər tərəfdən karbon emisiyasının özü ilə bağlı çox müxtəlif fikirlər var. Bir vulkan sürgəməsi bir illik sənayənin dünya üzrə sənayədən daha çox karbon emisiyasına gətirib çıxarır. Bu real göstəricilərdir. Bunu biz necə inkar edə bilərik? Digər tərəfdən, beynəlxalq qurumlar. Valla, həmin o beynəlxalq qurumlar 2009-da ki, o 2020-ni deyəndə, bugün 2021-ci ildir da, o beynəlxalq qurumlar görmürdülər bu enerji balansı bu vəziyyətə düşəcək ki, spot pazarında qaz 11 dəfə artdı birdən-birə. Bu beynəlxalq qurumların planlaşdırmasının səhvlərinin nəticəsidir ki, Avropa bugün... Kömürün istehlakı da 3 dəfə. Almanya kimi ölkədə, lokomotiv də Avropa Birliyində. Kömürdə asılıq 27% çatır. Yəni, ən çox da karbon emisiyası kömürdəndir. Yəni, bugün yalvarırlar dövlətlər Rusiyaya növbədə dayanıblar ki, sizinlə təzədən müqavilə bağlıq. Həmin o beynəlxalq qurumlar bunu görmürdü. Və digər tərəfdən də, Rəqəmlərinlə, fikirlərinlə... Yox, bir dəqiqə, mən deyim qutaram, mən siz deyəndə axıra kimi qulaq astım. Qulaq asın zəhmət olmasa. Yəni, bir də məsələ ondan ibarətdir ki, bilirsiniz, siz bayaq bir sual verdiniz, Murad Məhəm, məsələ məntiqli sualdır. Niyə o dövlətlər onda bu işə gedir, o hansı dövlətlərdir? Elə coğrafiyaya baxmaq kifayətdir ki, birinci götürə Avropa Birliyində, ən bugün aktual bu məsələ orada dayanıb. Avropa Birliyində
kəskin şəkildə azalma gedir qaz hasilatı ilə bağlı. İlham müəllim imkan verməz yalan deyəm. Əgər 5 il bundan əvvəl 70% asılıq var idisə, bugün 80% çatır, keçir. Yəni, Rusiya ilə Norveçdən başqa faktiki olaraq Avropanı qazla təmin edə bilən kəmər qazından söhbət gedir. Alternativ, ciddi bir mənbə yoxdur. Yəni, siz deyirsiniz ki, onlar məcburiyyət qarşısında qalıb bu yolu tutsunlar. Bəli, necə? Yəni, məcburiyyət qarşısında qalıb bu yolu tutsunlar. Onlar məcburdur buna geçsin və onlar bu o transsərhət vergini tətbiq etməklə və s. inkişaf etməkdə olan ölkələrə... Eşad müəllim, onda mənim sizə... Eşad müəllim, onda bir dənə sual. Əgər onlar məcburiyyətdən bu addımı atırlarsa, əgər... 80%-dir bugün. Avropanın kəmər qazından... Demək, idxalından asılığı 80% yaxın. Kəmər qazına yox, idxaldan asılığı yoxsa? İdxaldan asılığı neft üzrə 90% keçib, qaz üzrə 80%. Bu kritik rəqəmlər. Sadəcə olaraq, mən maraqlıdır ki, Elşad müəllim, belə olan ölkə, əgər, əgər Avropalıların məcburiyyətdən tutduğu yolu biz niyə könüllü surətdə tutub ucuz, öz maraqlarımıza uyğun olan bir şey istehsal eləməyik? Murad müəllim, burada olan, hətta bizim mübahisələrimizdə olsa, olan ekspertdən heç biri demir ki, biz ora investisiya yatırmayaq, onun xüsusi çəkisini artırmayaq. Biz hamımız onun tərəfdarıq, John Payne'in balansında artsın, lakin iqtisadi təhlil reallıqlara və elmi əsaslara sökənməlidir. Ələski, mən buyurun, sizin münasibətiniz. Nə demək istədiklərini hələ də başa düşə bilmirəm. Yəni, biraz bundan qabaq biz dövlət ünvanlandırdıq, bərpa olunan enerji mənbələrdən istifadə diqqət artırmayıb. İndi isə əsaslandırmağa çalışırıq, tamamilə bərpa olunan enerji mənbələri səmərəsizdir. Yəni, bu məsələyə biraz fərqli yanaşmaq lazımdır. Bərpa olunan enerji mənbələrindən istifadə bu gün zərurətdir. Yəni, kimsə xoşluğundan eləmir bunu Avropa İttifaqında və digər inkişaf eləmiş ölkələrində bərpa olunan enerji mənbələrinə keçidi məsələsi hər birimiz üçün aydın. Niyə keçiblər? Təbii ki, idxaldan asılılığı azaltmaq üçün, öz yerli potensiallarından istifadə eləmək üçün. Azərbaycan burada iştirak eləməyib. Niyə? Çünki iqtisadi cəhətdən səmərəli olmayıb. Və təbii qazın idxalı və ixracı məsələsi də bərpa olunan enerji mənbələrinin o zamanki qiyməti ilə müqayisədə də səmərəli olmayıb ki, biz ona qənaət eləyək, o qazı sataq və oradan qazancaq eləyək. Düzdür, pilot layihələrimiz olub, hidroenerji potensialından istifadə eləmişik. Amma küləklə, günəşlə bağlı bugün iri həcmli layihələrə artıq imza atırıq. Və bunun üçün də dövlətin vəsait qoymasına ehtiyac yoxdur. Biz iki layihə artıq imzalanıb, özəl investisiya hesabına həyata keçirilməsi nəzərdə tutulur. Gələcəkdəki layihələrimiz də özəl investisiya hesabına həyata keçiriləcək. Burada dövlətin maliyyə yükü azaldılacaq. Yəni, əsas məqsədimizdən biri də budur. Mən bayaq, İlham mənim qeyd elədi, 3 istiqamət, əslində 4 istiqamət dedi, sonuncuya aydınlıq gətirmədi. 4 istiqamət üzrə Energetika Nazirliyi müəyyənləşdirdiyi və dövlətin dəstəyi ilə artıq həyata keçirdiyi siyasi qüçlər var. Bərpa olunan enerji mənbələrindən istifadə yeni qanun bu il qəbul olundu. Enerji səmərəliliyi yeni qanun bu il qəbul olundu. Liberal bazara keçidlə bağlı elektroenergetika haqqında qanunun yeni layihəsi hazırlanıb artıq administrasiyada baxılır və 4-cü istiqamətimiz təbii ki, tənzimləmə ilə bağlı. Bu da prezidentin sərəncamına uyğun olaraq yeni qanun layihəsi hazırlanaraq razılaşdırıb təqdim olunub. Bu hər 4 istiqamət bizim yəni diqqətimizdədir. Bu istiqamətdə tədbirlər həyata keçirilir. Bir məsələ ilə bağlı da aydınlıq gətirim. Bu əhalinin günəş panellərindən istifadəsi ilə bağlıdır. İlham müəllimin bağ. İlham müəllim çox haqlıdır. Burada birinci növbədə iqtisadi məsələlərdir. Əgər əhali üçün bu, yəni dövlət başqa, bütün Avropa ölkələri yəni əlavə vəsait cəlb eləyərək bu prosesi həyata keçiriblər. Qiymət çox bahadır. Amma bizdə təbii ki, biz bunu əhalinin yükləmək fikrində deyilik. Belə bir könüllü şəkildə kim istəyirsə, kimə sərf eləyirsə, imic olaraq və yaxud elektrik enerjisinin çatdırılmasını ola bilsin ki, çatanlıq yoxdur, özləri təmin edirlər. Amma mən bir məsələni qeyd edeyim. Burada bayaq Vüqar müəllim bir məsələyə vurğu vurdu ilə mən bunu diqqət eləmədi. Elektrik enerjisinin şəbəkəyə ötürməsi və şəbəkədən enerji alınması. Bugünə qədər bunu bizdə tənzimləyən hər hansı bir qanunvericilik aktı yox idi. Artıq yeni qanunumuzda bu məsələ öz əksini tapdı. Aktiv istehlakçılar və onların dəstəklənməsi. İndi alt qanunvericilik aktı artıq Energetika Nazirliyi tərəfindən beynəlxalq məsləhətçi şirkət cəlb edilməklə hazırlanır. Bu bizə imkan verəcək ki, xərclər müəyyən qədər azaldırsın. Yəni, akkumulyasiya xərcləri artıq olmayacaq. Şəbəkə burada akkumulyasiya əvəz eləyəcək. Şəbəkə elektrik enerjisi ötürüləcək və lazım olanda şəbəkədən enerji alacaq və müəyyən müddətdən sonra bunun əvəzləşdirilməsi və daha sonra müəyyən edilmiş tariflərlə də bunun satılması və ya alınması məsələsi alınacaq. Təbii, qanunvericilik bazası forması. Qanunvericilik bazası. Bəli, bəli, qanunvericilik bazası. Əslən, qanunvericilik bazası son illər bu sahədə ciddi şəkildə təkmilləşir və qeyd olunduğu kimi yeni qanun layihəsi hazırlanır. Və əslən, qanunvericilik həm də imkan verir ki, əldə edilən, indi İlham müəllim gələcəkdə inşallah xərclər azalandıqdan sonra, yəni ki, bağ evinə o
alternativ enerji istifadə edir. O zaman artıq həmin enerjinin bir hissəsi şəbəkə inteqrasiya olmaq imkanı yarandıqdan sonra şəbəkə inteqrasiya etmək edə biləcək. Bu çox vacibdir, çünki fərdi olaraq, ailə olaraq və icma olaraq alternativ mənbədən əldə etdiyi enerjini uzun müddət saxlaya bilməzdir. Təbii, istehlak etməlidir. Amma şəbəkə inteqrasiya olunduqdan sonra onu şəbəkəyə verib sonradan əvəzləmə və hətta həmin müəyyənləşdirilmiş tariflərlə satmaq imkana malik olacaq. Satıb, sonra dedin, şəbəkədən alma. Yəni, inteqrasiya imkan verəcək ki, daha uzun müddətli dövr üçün istehsal olunan enerjini saxlamaq, şəbəkə vasitəsilə yenə əvəzləmək və ya satmaq və daha sonra onu istehlak etmək. Ona görə də o, həm də təbii xərcləri azaldacaq. Çünki bugün İlham müəllim özü də sıx, yəni getdiyi ölkələrdən biri bildiyim qədər Türkiyədir. Məsələn, Antalya'da fikir verirsiniz. Demək ki, bütün evlərdə istifadə olunur. Təbii ki, yəni ki, biz əslində təklif edirik ilkin olaraq, ilkin mərhələdə hətta dövlət tərəfindən subsidiyalaşdırması da mümkündür. Həmin avadanlıqın alınması və yerləşdirilməsi ilə bağlı ki, bir ənənə formalaşsın. Çünki ənənə formalaşdıqdan sonra artıq daha çox vətəndaş, daha çox ailə prosesi cəlb olunmağa çalışacaq. Amma ən vacib məqamlardan biri qanunvericilik inteqrasiya ilə bağlı bütün məsələləri həll edib. Bu qədər düzgün anlayış yarandı məndə ki, bizdə sizin bu dediyiniz şəbəkə formalaşdırılması prosesin hal-hazırda Qarabağda gələcək yaşıl zona baxımından düşünürük. Ümumiyyətlə, bu, yəni Qarabağda bütövlükdə yaşıl zona olacaq, yaşıl iqtisadiyyat olacaq və Qarabağda bütövlükdə enerji olan tələb alternativ enerji mənbələri hesabına ödəniləcək. Bu da təbii ki, ümumi istehlakımıza daxil olunacaq və bərpa olunan təbii ki, bərpa olunan eyni zamanda bərpa olunan enerji mənbələri hesabına ödəniləcək və bu da bizim ümumi istehlakımıza daxil olacaq və rəqəmlərdə təsir göstərəcək. Bugün Əli Əskər, sizin əlavəniz? Qarabağda bilirsiniz, Cənab Prezident tərəfindən yaşıl enerji zonası elan olunub və bununla bağlı artıq Energetika Nazirliyinə tapşırıq verilmişdir. Konsepsiya hazırlanaraq təqdim olunub artıq. Burada əsas məqsədimiz təbii ki, enerji təminatının tamamilə bərpa olunan enerji mənbələrindən qarşılanmasıdır. Əlbəttə, bu ilk olaraq elektrik enerjisini əhatə edir. Nəzərdə tuturuq, ərazinin potensialından istifadə etməklə elektrik enerjisinin tamamilə bərpa olunan enerji mənbələrindən qarşılanması. Burada müəyyən ssenarilər biz nəzərdən keçirdik. İndi hal-hazırda belə bir ssenari üzərində durulub. Təbii ki, yekunda dövlət qərarı verəcək. Bu ssenari şəhər və rayon mərkəzlərinə təbii qazın çəkilişi və ötürücü xəttə yaxın olan kəndlərin qazlaşdırılması, amma digər kəndlərin fərdi kəndlərdə mənzillərin və digər binaların yaşıl texnologiyalar tətbiq edilməklə və bərpa olunan enerji mənbələri texnologiyaları tətbiq edilməklə elektrik enerjisindən qarşılanması. Yəni, digər bəzi ərazilərimizdə, məsələn, qeyd elədiyim kimi şəhərlərdə elektrik enerji tələbatının bərpa olunan enerji mənbələrindən qarşılanması nəzərdə tutulur ki, bu qazlaşdırılmamış ərazilərdə isə ümumiyyətlə enerji tələbatının bərpa olunan enerji mənbələrindən qarşılanması nəzərdə tutulur. Hörmətli qonaqlar, verilişimizə ayrılan vaxt başa çatır. Burada gedən diskussiyadan irəli gələrək bir sual vermək istəyirəm və sizdən həmin suala mümkün dərəcədə qısa bir cavab almaq istəyirəm. Azərbaycanda yaşıl energetikanın bərpa olunan enerji mənbələrindən istifadə olunmaqla elektrik enerjisi istehsalının perspektivini necə qiymətləndirirsiniz? Elşad müəllim, sizdən başlayaq, mümkünsə qısa. Bəli, qısa onu deyə bilərəm ki, bərpa və alternativ enerji mənbələrindən istifadə sərmayələr artan xətt üzrə inkişaf etməlidir. Bu sahələrin xüsusi çəkisi pay enerji balansında artırılmalıdır. Amma eyni zamanda ənənəvi generasiyadan da biz əl çəkməməliyik, imtina etməməliyik. O ki, qaldı ekoloji məsələlərin həllinə biz eyni zamanda ayrılan o karbon emissiyası ilə bağlı həm təbiətin asimilasiya potensialını nəzərə almalıyıq, həm də ki, müvafiq ekoloji fondların yaranması vasitəsilə ekologiyaya dəyən zərərin qarşısını almalıyıq. Bu qədər. Mənim sizin fikriniz? Perspektiv təbii ki, böyükdür. Çünki bu tendensiya deyil, çağırışdır. Və çağırış olduğuna görə də perspektiv formalaşacaq. Və eyni zamanda təbii ki, siyasət də ondan ibarətdir ki, bərpa olan enerji mənbələrinin payının artırılması. Ona görə də bu yalnız dünya üçün bir çağırışdır. O cümlədən Azərbaycanda və xüsusən də işğaldan azad olunmuş ərazilərimizə bu çağırışı uyğun olaraq enerji təminatını, yaşıl enerji və yaşıl iqtisadiyyatı quracaq. Ona görə də təbii gözləntim, xüsusən də perspektiv baxımdan növbəti illərdə payın artmasıdır. Amma düşünürəm ki, Qarabağda işğaldan azad olunmuş ərazilərimizə məskunlaşma daha intensiv şəkildə həyata keçiriləndə biz bərpa olunan enerjidən daha çox istifadə edilməsini müşahidə edə biləcəyik. İlham müəllim, sizin fikriniz? Mən hesab edirəm ki, yaxın 10 ildə Azərbaycan üçün enerji səmərəliyi
kommersiya baxımından Azərbaycan üçün daha önəmlidir. Çünki Azərbaycanın 2020-ci il üçün enerji balansına görə təkcə qaz itkisi 700 milyon kubmetrə yaxın olub. Elektrik enerjisində itkilər isə milyard kilovat saatı keçib. Bax, bu itkilərin aradan qaldırılması, siz təsəvvür edin, o alternativ enerjiyə qoyulan mənbə onlardan əlavə əldə ediləcək enerjini ondan üstündür. Və Ələskər mənim, sizin rəyiniz? Hər üç deyilən fikirə razıyam. Paralel olaraq həm enerji səmərəli üçün çox böyük potensialımız var və qanun qəbul etməklə, alt qanun vəziyyətlərini işləməklə, müəssir enerji səmərəli alətlərini həyata keçirməklə biz enerji səmərəliliyində böyük nailiyyətlərə nail olmağı düşünürük. Bu həm istehsal prosesində ötürmə paylamada itkilərin azaldılması, həm istehlakda enerji səmərəliliyinə nail olunması. Digər bir tərəfdən isə bərpa olunan enerji mənbələrinin perspektivinə biz inanırıq və inanaraq da qanunvericiliklərin qəbulunu təklif elədik. Hədəflərlə bağlı təkliflərimiz oldu və bu gün Cənab Prezident tərəfindən artıq bərpa olunan enerji mənbələrinin payının 30%-ə çatdırılmasına bağlı hədəf müəyyənləşdirildi, tapşırıqlar verdi. Bunlar hamısı inanaraq edilib və əminəm ki, biz bu nailiyyətləri əldə edəcəyik. Hörmətli qonaqlar, studiyamıza gəldiyiniz üçün sizə minnətdarlığımı bildirirəm. Əziz tamaşaçılar, biz bugün bərpa olunan enerji mənbələrindən, Azərbaycanda alternativ energetikanın inkişafı perspektivlərindən danışırdıq. Həm optimist fikirləri eşitdik, həm pesimist fikirləri eşitdik. Həqiqətin necə olacağını isə gələcək göstərəcək. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyrə qalsın.